Ey mənzəri xəyalın sevdası ya Muhammed. Ey mənzəri xəyalın sevdası ya Muhammed. Başımda vardı eşqin qoğası ya Muhammed. Dəryayı eşqə çatdım mən sahili səfadən. Ey sahili səfanın dəryası ya Muhammed. 124 min olmuş peyğəmbəran-ı mürsəl, sən olmusan o cəmin mövlası ya Muhammed. Mən də bu gözəl günlər münasibəti ilə hər birinizə təbrik deyirəm. Əziz alimlərimizə, ruhanilərimizə təşəkkürümü bildirirəm. Allah sizi bizlərə, bu xalqa çox görməsin. İnşallah gözəl surudlarla təbrikimin inşallah davamını çatdıraram. Muhammed və Ali Muhammedə salavat deyək. Allahumma salli ala. Allahumma salli ala Muhammedin və Ali Muhammed. بلغ العلا بكماله كشف الدجى بجماله حسنت جميع خساله صلوا عليه صلوا عليه صلوا عليه وآله صلوا عليه وَآلِهِ پاکadın göylərdə Əhməd Ya Həbibi, ya Muhammed Biz səni görmədən sevdik Ya Rəsuli, ya Muhammed Biz səni görmədən sevdik, ya Rəsuli, ya Muhammed, ya Muhammed, ya Muhammed, ya Muhammed, ya Muhammed, ya Muhammed, ya Muhammed. Nə gözəl olar bu mübarək adı, hamımız zümzümə edək. Ya Muhammed, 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 ya Muhammed. Məd sənə qurban olsun canım, damarımda axan qanım, həm sərvətim, həm də varım, ya Muhammed. Sənə qurban olsun canım, damarımda axan qanım, həm sərvətim, həm də varım, ya Muhammed. Ya Muhammed, ya Muhammed, ya Muhammed, ya savabı hamımız aparaq utanmayaq deyə ya Muhammed, ya ya Muhammed, ya Muhammed, bir də qurban olum ya Muhammed, ya
Sənə aşiq olub könlüm binadən ya Rəsuləllah. Ölüncə dönmərəm sidqu vəfadan ya Rəsuləllah. Səmimi aşiqəm fəxrim, vüqarımdır sənin eşqin. Uzaqdır bu sevən könlüm riyadən ya Rəsuləllah. Hər birizin diliyəm bu sözü deyirəm ağacan. Nə xoşbəxtə dünyada, nə üçün qorxum qiyamətdə cəzadan ya Rəsuləllah. Bütün dünyada İslamın şüarı bərqərar olsun, təmənna eyləyir Ənvər Xudadan ya Rəsuləllah. Bayramımız mübarək Əbəz Zəhra gəlib. Bayramımız mübarək Əbəz Zəhra gəlib. Səslənir mələklər bu gün Taha gəlib. Əşrəf-i xəlaiq gözəl mövla gəlib, gül üz üçün mah gəlibdir Rəsuləllah. Aləmi röşən edibdir bu gözəl şah, göydə mələklər verib səs-səsə söylər, müjdə cəmaət gəlibdir Həbibəllah. Ya Rəsuləllah, ağam ya Rəsuləllah. Siz də deyin ya Rəsuləllah, ağam. Bəh bəh ya Rəsuləllah, bayramımız mübarək ya Rəsuləllah, ya Rəsuləllah. Allah, bayramımız mübarək Əbəz Zəhra gəlib. Bayramımız mübarək Əbəz Zəhra gəlib. Səslənir mələklər bu gün Taha gəlib. Mələklər verib səs-səsə söylər, müjdə cəmaət gəlibdi Həbibəllah. Ya Rəsuləllah, ağam ya Rəsuləllah. Ah ya Rəsuləllah, ağam. Bir də deyək ya Rəsuləllah. Ah ya Rəsuləllah, ağam Rəsuləllah. Viladətin ya Müsləfa olsun mübarək. Viladətin ya Müsləfa olsun mübarək. Məqdəmin xətmül ənbiya olsun mübarək. Məqdəmin xətmül ənbiya olsun mübarək. Göydə mələklər səslənir, Taha mübarək.
səslənir olsun mübarək. Göydə mələklər səslənir Taha mübarək. Viladətin ya Müstəfa olsun mübarək. Məqdəmin xətmül ənbiya olsun mübarək. Məqdəmin xətmül ənbiya olsun mübarək. Allah bizi Peyğəmbərimizdən ayrı salmasın inşallah. Bu niyyətə bir nurani salavat deyək. Allahümme salli ala.